Sənədsiz idarə etmə, texniki konstruksiya, özbaşına əlavə etmələr, spirtli içki qəbul etmiş sürücülər. Çox təəssüf doğrucaldır ki, daimi zəruri tədbirlərə baxmayaraq, xüsusilə yay istirahəti mövsümündə səfalı dağ yerlərimizin yollarında belə sükan arxasına keçən məsuliyyətsiz sürücülərə rast gəlmək mümkündür. Elə Goranboy rayonunun dağlar qoynunda yerləşən Ağca kənd məntəqəsi yaxınlığında yol polisinin apardığı reydlər zamanı da bu cür faktlar aşkarlanıb. Yol hərəkətinin təhlükəsizliyi üzrə yay reydləri bu əraziyə məsul olan Xocalı rayon yol polis əməkdaşları tərəfindən aparılır. Dağ ərazisi olduğundan avtomobillərin saz vəziyyətdə olmasına xüsusi diqqət yetirilməklə yanaşı, yol polisləri sürücülərin də, necə deyərlər, şəxsi vəziyyətlərinin hansı halda olmasına ciddi yanaşıblar. Belə ki, qayda pozan və ya yoxlanış üçün saxlanılan avtomobillərin sürücüləri mütləq şəkildə alkoqol testindən keçiriliblər. Orqanizmində bu maddənin miqdarı müəyyənləşdirilən, sadə dillə desək, içkili sürücülərin maşınları polis müfəttişləri tərəfindən cərimə sahəsinə aparılıb, sürücülər haqqında isə inzibati cəzalar tətbiq edilib. Reyd zamanı həmçinin sənədləri qaydasında olmadan avtomobil idarə edənlərə, eləcə də maşınların konstruksiyalarına özbaşına əlavələr edənlərə də rast gəlinib. Onlar haqqında da qanunun tələbləri üzrə müvafiq tədbirlər görülüb. Məqsədimiz ondan ibarətdir ki, ərazimiz istirahət zonası olduğu üçün sərxoş sürücülərə qarşı mübarizə aparırıq və eyni zamanda bugün çoxsaylı demək qayda pozuntularına rast gəlmişik. O cümlədən 5 sərxoş sürücü cərimə meydançasına tərəfimizdən yerləşdirilibdir. Sürücülərdən tələbimiz və xahişimiz odur ki, spirtli içki qəbul edib avtomaşınlarını idarə etməsinlər. Yol polisi əməkdaşları hərəkət qaydalarına qeyd şərtsiz əməl etməyin vacibliyini bir daha sürücülərin nəzərinə çatdırıblar. Ağcakənd yolundakı reyd gecə saatlarına dək davam etdirilib. İlham Əhmədov, Nazir Quliyev, Səs TV, Goranboy.